kanala abunə olmağı və bildirişləri açmağı unutma. Abi seçməmiş üçün. Oba, qız, xaraşo, qəşək. Jason, döymə. O nə olsun? O sıfatı gördün sən. Oskamaya kukla. Yəni, məqsəd nədir oyunda? Yetim, insansansa qaçmalısan şeydən, Jason-dən. Jason-sansa... Məndə qız oyuncu, özə seksi də ha. Necə açırlar qapını? Qapıları ört, zədə oyuz bu yüz. Pıçaq mıçaq götürdün, sən götürdün. 3-4 qapını ört. Yetim, pıçaq mıçaq nəsə bir də bir şeylər görsən götürə. Stolun üstündə çörək var, onu da götürmək olar. Götürüm onu da. Oşum, nə görsən götür. Lazımlı şeylərdə. Hə? 5 dəqiqə sonra başlayacaq, ey bizim dalımıza düşməyə. Ciddisən, hə? Hələ var ki, 5 tap, boyuz, buz elə. Bilə, məndə heç də yoxdur. Amıq, bu... Ki, mama. Tuvalet var burada. Amıq, onu arxa fonda ki, mama eləyir. O deyir də, onu işləndə cüzləşir o cüzləşir. Oh, sən necə oxumursan? Brat, oxudum, mən Jason-a baxmamışam filminə, multikini görməmişəm, multik nə idi? Bəqə, sən belə bir şey deyim, o sağ düymən basında mışqada, sən tutur, sonra da... Maketi! Tutur, qəşək, onu saxla. O sən tutanda sən ondan qaça biləsin hələ. Bıçaq da var ya hələ. Maketi götürdüm prosto mən. Diyan, hey, mən sən haradasan bu abişi? Qəqəm, mən başqa yerdəyəm, siz sənin yanına gələ bilərəm. Gəl də sən canım, pabura çıx. Ey, yeri get burdan, mən bir şey tapmalıyam. Mavi şey... Amıq, mən bu oyunu birinci dəfədə oynayıram, va bir şey, bax, heç. Sən ağzından offline oynamısan. Yedim, elə 5 dəqiqə oynadım, mənə prosto şey lazımdır. Nə, gəl burda bıçaq var, mənim yanıma gəl. O, haradasan bəs? Gözü görəm, bəlkə mən özünü də tapdım, ya. Aha, şo, balta tapdım mən, balta, şo, qəşək. İndi sən yanına gələ bilərim rahat. Burada şey də var, o qaz və balon çıxı olur. Sən haradasam, dinə mən onu deyirəm. Ay, mən deyəmərəm dəqiq haradayam. Kimsə ah elədi arxa fonda. Görəm, 5 dəqiqə keçdi. A, o nəsə çik-çik kah-hah eləyir. Ay, bizdə xəritə yox oymuş, Jason-də xəritə var. Mən Jason-dan oynadım, ey. A, bilə! Nə? Jason gəldi. Bələ, hatırlatasın sən. Bələ, tər gəldi, am... Qoq! Tutdu məni. Orada bilsən nə var? O teleport zədə var, onda xəbərin var. Nə teleport, hə? Teleport var səni, üçün basında da test kamera qoşulur. Hə, öldüm! Nə tər... Çoblə! Anadan tullar qaz. Bələ. Gəldi. Aa, gəldi. Mənə də pulladım, pox yer. Gəldi yanına. Bu nə yox, pox yer. Qaraldı hər şey. Aa, yox oldu amıq o, riski. Ha, arxamda. Yox olmadı. Arxamda teleport oldu. Biləm. Qaç, bırak. Ha, poxunu çıxamazsın. Ha, gəldi. Şo, yildim. Tizbək, motherfucker. Yeah! Başını qopardı sən. Aha, başladı əsas tema. Yıqtar da, yıqtar, hə, yi. Nə olur mən olub şey? Yenə xiyar gəldi. Oy bilər. Görən kiməm? Nə olur Jason olur? Jason olsa mən öldürmədən olar, pabura çıx. Amma qardasan, gəl tapışaq da. Tapışaq. Au, ye. Ax, harada tapmışam, yes! Və maçet. Qəşək, so, məndə hər şey var, gələn sən yana. Qəqəş, bax, indi xəritəyə baxıram, mən bilsən haradayım. Mən maşının yanındayım. Higgis Camp. Nə maşın, burada doldu maşınlar. Ah, bildim! Şey, hansı maşın? Bilmirəm. Hə, Higgins... Higgins Haven. O tərəflərdə sən, gəlim yanına.
Ha kiki ha ha kiki ha ha eləyir, o nədir? Bu sənsən, gözə yaxında sənsən deyəsən bu. Sol gəl, sol. Aa, tapdım, tapdım. Gəl bura, gəl bura, gəl bura, gəl bura. Gəl. Gəl nədir? Gizləsən, evin içindəsən. Ha. Gözə gəlim. Tullardan tullandım. Amma gəlir bura deyəsən. Sənsən o. Gəl. Gəlir bura deyəsən. Mahnısı. Nə səsdir? Abi, nə bilim, nəsə qırılır səsidir. Ay, çıxaq burdan, çıxaq gedək burdan. Gizlənə bilmərik. Mən gizləndim burad. Ay, nə gizləmək, o tupoydu. Ay, məni yidi, məni yidi, məni yidi. Dayı, öldür. Ay, vururam. Nə baş verdi? Mən qaçdım. Bu baş verdi. Mən qaçdım. Sən qaçdın? Ha. Suka, mən bir iki dənə yumruq qoya bildim. Septim, sən götsən. Öpürəm, brad. Ay, nəsə, hu, nəsə belə səslər çıxır. Burada nə qarmaq lazımdır? Şimdi məqsəd nədir? Ay, qaçmaqdır, nədir iş? Kamerim var ola. Septim, şimdi mən sənə nətər izləyəm. Abi, xiyar gəldi, tapdı məni, dalbayob. Get, gəlmə mənə. Ay, gördü. Ağacıya vursan, qaç. Amma qaçamır ama, yorulub. Kiki, kaka, amma qımağını var, et. Vur, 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 vur. Ağır da, ay bilə, gələcəyim məhv oldu. Getdin sən. Neysən. Ama size şeydi, iki nəfər qaldı, gözləyilə bunları da tutarsın. O bilə, nə pis ölmüşəm, hə. Sən... Yedim, amma gördünsə, yəni sən düş-düş bir yerindən qoydu, düt-dülündən qoydu. Sonra da boğazını kəsdi. Sən öl, boğazımı kəsmədi, başımdan vurdum. Bunlar ölmüş bədənimə bax sən canım. Bu nə duruş də, öləndən sonra bir ən azından hörmətli pozada öl dənə, sən canım, oyuncuma bax. Deyir nətər oynanır, deyirəm bomba kimi, 500 ping. Bu nəsdə, boy, 500 ping olur. Şir verdi. Ona bax, sən canım, dalbayıb deyo. Uy bülə, nə var də? Ama bu skin bak. His name is John Cena. Aa, bildim haradasın sən. Evdəsən, evin yanında. Aa, ama kapını aç. Open the door, please. Bla, gəldi, kişilir bu, kişilir. Ay, bla, dalbayıb girdi, kapını bağladı. Open the door, please. Doğru, thank you. Abi, bax, suka, bax, şey, dramavik tapdı. İçəri sal, içəri gir, içəri gir. İçəri gir, Murat, Murat, içəri gir, gözlə, mən qızam, Murat nədir? Nə pis dedim, mən qızam. Qapını bağladım, bilmirəm, burada... Qapını bağladım, mədə, bax. Yəni, Mestapolajeniya haradadır, Murat? Mestapolajeniya, Mestapolajeniya, Abaznaçeniya. Apridilen ya. No, sen Norse'da döysen başka yerde sen. Ama ben evin içindeyim burada. Hansı evin içinde? Harda. Evet, bilmiyorum, bir tane evdi. Kabağında maşın var. Kız runner sen döysen. Mahne eşittin sen de. Ama ben şey eşittim. Jason gelir, Jason gelir. Ben şu kafanın içine gizlenmişim Murat, sen bilmiyorum. Beni bile olmuş mu kaçıram? Jason mənə tapdı. Soxum da Jason. Bu yaxınlarda arada seçdirəm qapı döyüldüyünü, qırıldığını. Oy bilə, oy bilə, oy bilə, oy bilə, oy bilə, oy bilə. Oy bilə, get burdan. Öldürsün s***. Get lan. Dalbayobus. Getdim mən, qaçdım sən öl. Ah! Ay bilə. Mən bir qaqaşla gedəcəm təhsil. Qaqaş desəm pis oynamam. O kimi sən öldün. Fuck you bitch, başarırsan fuck you. Öldün sən? Mən niyə tez ölürəm? Aha! Yenə bu. Dağılışın millət, papa gəldi. Mark Jason. Yes,
Suka. Amma məni öldürmə sən canı. Öldürəcəm. Amma məni öldürmə, qoy bir dəfən oynaya bilimcəm. Mən birinci sən öldürəcəm. Göt sən öldürmə, nə olar? Öldürəcəm. Bir paska siqaret alacağam, öldürmə. Sox içinə. Amma bu niyə place elədim? Yox, bağla. Nə elədim? Gözlə. A, deyəsən tutmağa başladım. Amma dayan, bu nətər qoyum? Aha. Tələni belə qoyduq. Zor. Zordur. Hər şey zordur. Öldürmə məni. Gözləyirəm. Mən niyəsə kompüter Discord-a girəmirəm. Abunə kapıya oturmuşam mən. Nəysə, nəsə. Sən can paparatsı öldürmə də məni. Qızam. Niyə? Kimsən? Kim amma öldürmə də, nə olar ki? Bir dəfən qoy, 5 dəqiqədən artıq oyunda sağ qalın bir dəfəndə. Yox. Görəsən, mən gülüyorum, adları görsəlməyə var burada. Kompüterdən Discord-a girəmirəm, bləyə, səviyyəm səni, döyəcəm səni. O, iki nəfər rüfə görürəm. Amma məni öldürmə sən canım, paparatsıq. Bilmirəm sənsə yoxdur, 3 nəfəri görürəm. Amma deyəcəm də mən vurmamışdan əvvəl deyilən, əlimdə kanister daşıyıram. Aha. Niyə edirsən sən? Yox. Onu bunu öldürəcəm. Amma balta götürüb əlinə belə kurt oydu, gəl ora. Day-dayınla bir yerdə oynayanda, day-dayınla oynayırsan. Jason day-dayındır. Lan tanış bir iş var qaqa. Tanış. Jason tanışdır, brad. Ətələ qurub bu götəşmə. Hə, belə. Məndə K var. Bələ, əlimə bilmədən şey götürdüm, mən kapıyo. Onu götürmək istəyəm. Deyənə bu nətər... Hə, başa düşdüm. Əl soxçısına, nə qədər? Hə, başa düşdüm. Doldurmağa başa düşdüm. Suka, bax, mənə bir şey soxdu, bələ. Mənə qaçı soxursan, ağac. Kim olursan? Haa, başa düşdüm, başa düşdüm, başa düşdüm. Səhv salın prosedurdan. Vso. Ağac, mənə kim olursan, mənə qaçı soxursan boğazıma? Ha? Sən kim olursan, Suka? Gələ tapacamaq səndim, hə? Ağac. Aaa, open the door, please. Amıq. Kiki. Bütün dəqə, dedim. Öldü ki, zəifdi. Soxdum orada, kapyon getdi. Make them suffer. Dedim, bildim harada sən gəsən. Kravatın altına girmək olurmuş ya burada, sən demə. Aa, evin içindəsiz, eləsiz? Amıq, evin içindəyik də, prosta dəymən, nə olar mənə, paparatsıq. İndi deyiləndə üçün nətər görsən sən, xəmən bilməyəcəm sən edib görsən. Amma mən çox şirin qızam. Şirin qız, aşirin qızlarına zəhəm yedir, öldürəcəm bağışda. O mənəm, o mənəm, amma o mənəm, bax, bir yerdə dayanan mənəm, mən dəymə. Uy, bilə, başında fişəyim var. Şeydir, sən, şey olan deyilsən sən, sən. Nə? Ha, bu mənəm, bu mənəm, hə, o mən dəymə. Hə, dəymə mənə. Ma bax, haradasan? Nətərsən? Nətərsən? Gəl mənlə gedək. Gəl Hamza. Gəl Hamza. Gedək, brad. Böyük qardaş. Day-dayımdır, day-dayımdır. Böyük qardaş. Ay, qaldır mən, öldürdü. Qaldıracam sən, gözlə bilə. Palit eləmə də gör bir yerdə. Elə, gör, sən topaqdan görərsən. Sakit dur da, bunlar qoy dolu yax. Palit eləmə gör sənə dostunam, gör səndən qaçıram. Prosto mənə deymə. Bu ikinci gülləsində işlətdi. Hə, yəni palit eləmə qətiyyən, səndən tanış deyirik. Ə, incəni palit elədi yücə. Ə, yox, palit eləmədi, elə biləcəklər loxsan. Abə, bələ, oynayır bu ustura, mən bax. Ə, yaxşı, kompütersən sən, ə, yox, kompütər deyirsən, soxacam sirəm. İlk yardım git olan. Aha, maçetə götürdüm, sən öl. Ə, qorma, sayı işin eləməyəcəm. Ə, vaxtı həm yavaşlatmaq olurmuş burada. Olurmuş.
Sox içinə göt. Ay bu da mənə qayçı soxur. Ay nə olub ha? Nə qədər qayçı tapdı? Ha qoy soxsunlar onsuz da ölmüsən. Ölmüsən eləmsən. Sənin dərdin nədir brat? Bunlarla mənim dərdim. Bunlarla biraz mutlaşaq. Sən öldür mənlikdir. Farset get. I'm dead. Sən hardasan? Ah, thank. Amıq dəyməz, dəyməz. Nə dəyməz, dəyməz amına. Nə deyir? Deyir nə dəyməz, dəyməz. Atağı heç nə, türlərlə oynamaq bir başqa eləncədir. Doğruysan kimsə deyəsən. Ayo, qapı deyirəm. Ha, yaxşı eləsən, bırak, döy. Amma biləm ki, evdə döydü. Sigortayı buldum. Qaqaş, kimisə tapdım. Sigortayı buldum, sigorta olan ev, hani, gördünüz mü? O mənəm, o mənəm, o mənəm. Ay bilmədəm, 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 bilmədəm. Palit eləmirik də güyəm. Sən elə bilmədəm. Gəmə yol göstər, akkumulator ardadır amıq. Ay yox, burada adam var, yanıma gəlmə, adam var burada. Ay yanındayım, bura bax. Adam var, palit eləmə də, palit eləmə. Uy bilə. Bətmə bax, bətmə bax, prostə. Ay gör, palit eləmə də, amıq adam vardı, palit eləmə bir yerdə. Bak, palit eləmə, sən qapını açmağa çalışıram. Amıq açma da, sən canım azdır. Ağlayıram, canım azdır, get. Özdə bura get də, nə olar ki? Qaç, göyə qaçırsan. Sifətimə bax. Aaa! Oy, bilə, baxım sifatına. Baxım sifatına. Baxım sifatına. Mən qoymamışam, mənə nəvə qoyublar. Baxım sifatına. Ay, bilə, gözdə fanaş işləmir. Baba, mən belə. Ay, bilə, nə oxşuysan, hə? Gəl, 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 gəl. Yox, bura, sifatın xoşuma gəlmədi. Aa, bana yardım edin, canım yox. Məncə sən atmaq olmur bu can. Yoxsa olur, hə? Heç xəbərim yox. Amıq, təcəli tibbi yardım lazım, amıq bana. Amıq, mən sənə kömək edeyim sizə. Amıq, gör apteşkadan zaten... Ah, tapdım. Amıq, gör yolu su apteşkadan zaten tapsam mı? Mən nəsən? Haa, hamısı buradadırlar, yəni bunların. Hansı evdəsən sən? Deyəsən, mən sənin yanına gəldim, yəni. Amma nə qardın? Aaa, öpürəm səni, brad! Mən sənin evində girmişəm, hə, sənin evində. Amma gəlmə, sən zəngə, o biraz əyləncəli olsun, bir-biraz oynayaq. Here's Johnny! Amma burada kitab var, nə var burada? Aç da, aç qapı. Aa, qaptım birini. Yenə bot, suka. Bot? Hədə beynimi xarab elədilər. Hədə nə qəşə qızdan mən oynadığım? Onun suatına bax. Maqreal həyatda səni görəndə də beləyəm, bax. Hədə bilmirəm, video baxanda biləcəm nə idi. Baxarsan videoya. Ay Allah. Şıqafın içində gizlənəndə bir pox olmur elə. Bələ, vaxt yavaşlatma qutardı. Nə? Zar. Vaxt yavaşlatmaq olur da. Baba, kimsən sən? Böyle, abi, kimsən sən? Ölət sənindir. Amma tez öldürmə də onları. Abilə, mən necə yardım edeyim? Alınma da yaxşı. Ay, get burda, öldürəcəm yox sənə, get burda. Mən öldürməm. Sənə ulaşma. Kim qaldı, hə? İki nəfər qalmış, gözdə yazıq qaqaş. Qaqaş nə mən qalmışam? Ay, o mənəm, amma mənəm, mən dəymə. Qızın səsini eşitir sən. Qaç burda. Amma gedəmirəm. Dəşirin sən. Pis. Qaqa, mən tərbiyəli qızam. Pis fikirlərin olmasın mənə qarşı. Samniniyan olmasın, bırak təmizliyimə. Qaqa, indi bax, sağ duyum, mən basaram bu şiqədə, öləsə. O biri qız tapdım, Şirin. Amıq, sən maskanı tapdım. Suka! Mənə şeylədi, itələdi. Məni italyan qız olmuyor, indi yənək mi? Brat, maska tapdım, nə qarım indi? Qaqa, tax. Araba istəyirsən. Amıq, yenə deyirəm, bura öz uşaqlarla oynamaq yaxşıdır bunu. Sən öm. Ata, izləyicilərdə olsa bir dənə yazın komentdə, şey eləyək. Bomba, niyə də yox, niyə də yox? Bir yerdə oynayaqın. Xəbər eləyin, kimdə var bu oyun. Bir dənə qəşək qapalı server açaram, dostlarla bir yerdə oynamağa. Deyəm, polisi mən çağırmadım. Ata, polisi mən çağırmadım, mən soru öldür də, brat, mən soru öldür.
Sən diyorsun qəşətdi, səni də bilirdi. Aaa! Ay bülə! Nə olar? Ay bülə! Ay bülə, nə pis oldu? Az vaxt qal, böyle ümək istəmirəm, mutlumaq istəmirəm. Ha. Sən oda bilərdim, ərə hat hamınızı, pusun siz... Fos samınız, burası imlə sənin fokundur. Bir de sən, bak görən kim biridir səni öldürəcəm, bak görərsən. Soğuk içində. Sevinir, o sevinir ki, yudumuşam bunu. Görüşürsən? Azerisin sen. Hardan bildin Azeri'yi? Kim diyor Azeri? Çattadı. Diyor Azeri sen sen. Yes, yes. Azeri de Azeri. Ama bu da Azeri'di. Ha bu da Azeri'di. Ha sen de mi Azerbaycan'sın? Öpürem, Burak, öpürem. Hep soya tağa tem oldu. Kanka ben bir sen hardan bildim Azeri sen sende. Ping'inden. Onu da bizə kimimiz bir ping. Qaqa çox pis danışırsan türkçə çox. Çox naqoska eləmə. Başla qaqa. Bomba yazsın. Arkadaşlar benim türkçəm çox kötü. Arada quşlaya bilirim. Çox da şey eləməyin. Şey yapmayın. Qaqam sən bir dənə qatov ver də nə olar. O xərta. Xərta mərtə bilmirəm. Aa bu ah elər bu. Bu ah. Tezdən tapdı çıxayı hər şey görmüşəm bu həyatımda. Dalbayab, əlin götünə çatmır, qapını örtməyib gedirsən. Mənlə sən? Ay bilə, özüm öz tələmə düşdüm, bax. Murat. Ay bilə. Abilər, Dalbayab arxamca düşmüş. Girdim içəri. Amına qodum. Gel ya. Ay. Öz tələmə çıxdı. Qırsın, qırsın. Qırla, qır. Dalbayabın əlinə qalmışdı. Əbi, sənə var, çıxıram burdan, öləcəm sonra. Amma, ikidən apteşka götmüşdüm. Öldüm çıxan kimi qapıdan, niyə? Yetim, bu Rusiyanın lokalizasiyasına, bu mörd. Bu mörd. Və yaxşı, mən niyə öldüm? Təlimə düşüb öldüm. Ay bilə, ooo, ooo, ay bilə, tuttu mən, tuttu itam. Etim aynada tutdu amık, səni. Amıq səni bıraxsan amı bəni. Ürəni qopartdı eləmi? Amıq deyişdi məni çıxartdı başa düşmədim bu nə də? Ürəni qopartdı? Sən bilməyəm haramı qopartdı amma deyişdi də yəni haramsa.